Əlillərin əmək hüquqlarının qorunması və onlara əmək şəraitinin yaradılması qanunvericiliklə tənzimlənir. Onlara işlədikləri yerdə qanunla əlavə hüquqlar verilir. Bu, əsasən onların məzuniyyət hüququ, iş vaxtı və digər normalarında hiss olunur. Əmək Məcəlləsinin 16-cı maddəsinə əsasən, qadınlara, əlillərə, yaşa görə 18-dən az olan və sosial müdafiəyə ehtiyacı olan digər şəxslərə əmək münasibətlərində güzəşlərin, imtiyazların və əlavə təminatların müəyyən edilməsi ayrı seçkilik hesab edilmir. Əlilliyi olan şəxslərin hüquqları haqqında qanunun 21-ci maddəsinə əsasən, əlilliyi olan şəxslərin digər şəxslərlə bərabər səviyyədə əmək fəaliyyəti ilə məşğul olmaq, o cümlədən açıq, inklüziv və müəssər iş şəraitində sərbəst seçdiyi və ya qəbul etdiyi əmək bazarında iştirak etməklə öz yaşayışını təmin etmək hüququ vardır. Əmək münasibətlərində əlillik əlamətinə görə hər hansı ayrı seçkiliyə yol verilməsi, habelə kollektiv və əmək müqavilələrində digər işçilərlə münasibətdə əlilliyi olan şəxslərin əmək hüquqlarının məhdudlaşdırılması qadağandır. Müəssərin ləğv edilməsi halları istisna olmaqla, müddətindən asılı olmayaraq reabilitasiya müəssisələrində və digər reabilitasiya subyektlərində müalicə keçən əlilliyi olan şəxslərlə bağlanmış əmək müqaviləsinin işə götürən tərəfindən ləğv edilməsinə yol verilmir. Əlillərin sosial müdafiəsi haqqında qanunun 24-cü maddəsinə əsasən, əlillərin yaradıcılıq və istehsal qabiliyyətinin həyata keçirilməsi məqsədi ilə və fərdi bərpa proqramları nəzərə alınmaqla onların adi iş şəraiti olan müəssisələrdə, idarələrdə və təşkilatlarda əlillərin əməyini tətbiq edən ixtisaslaşdırılmış müəssisələrdə, sexlərdə və sahələrdə işləmək, habelə sahibkarlıq fəaliyyəti və qanunla qadağan edilməyən başqa fəaliyyəti ilə məşğul olmaq hüququ təmin edilir. Əlillərin sosial müdafiəsi haqqında qanunun 29-cu maddəsinə əsasən, əlillərə illik məzuniyyətlər mövcud qanunvericiliklə müəyyən edilmiş minimum məzuniyyət müddətinin 2 mislindən az olmayaraq verilir. Əlillərə azı 1 təqvim ayı müddətində ödənişsiz məzuniyyət verilir. Birinci və ikinci qrup əlillər üçün həftədə 36 saatdan çox olmayan qısaldılmış iş vaxtı müəyyən edilir. İşə qəbul zamanı əlillər üçün sınaq müəyyən edilmir. İşçilərin sayı və ya ştatı ixtisar edilərkən, ixtisas dərəcəsi bərabər olduqda əlillərin işdə saxlanmaq üçün üstünlük hüququ vardır. Əmək vəzifələrini yerinə yetirərkən xəsarət alıb şikəst olmuş və bu səbəbdən əmək qabiliyyətini itirmiş birinci və ikinci qrup əlillərin işləmədiyi müddət onların ümumi və fasiləsiz iş stajına daxil edilir. Əmək Məcəlləsinin 66-cı maddəsinə əsasən, vətənin müdafiəsi, azadlığı və ərazi bütövlüyü uğrunda hərbi əməliyyatlarda xəsarət almış və əlil olmuş işçilər attestasiya olunmur. Əmək Məcəlləsinin 91-ci maddəsinə əsasən, qısaldılmış iş vaxtının müddəti həftə ərzində 16 yaşındakı işçilər üçün 24 saatdan, 16 yaşdan 18 yaşındakı işçilər üçün, 1-2 qrup əlil olan işçilər üçün, həmçinin hamilə və ya yaş yarımına dək uşağı olan qadınlar və 3 yaşına dək uşağını tək başına böyüdən valideynlər üçün 36 saatdan artıq olmamalıdır. Əmək Məcəlləsinin 94-cü maddəsinə əsasən, işçinin səhhəti və fizioloji vəziyyəti, yəni hamiləlik, əlillik, 18 yaşına dək sağlamlıq imkanlarının məhdudluğu, habelə xroniki xəstəliyi olan uşağının və digər ailə üzvünün səhhəti müvafiq tibbi rəyə görə əmək funksiyasının natamam iş vaxtında yerinə yetirilməsini tələb edərsə, habelə 14 yaşına çatmamış yaxud sağlamlıq imkanları məhdud uşağı olan qadınlara ərizələri ilə işə götürən natamam iş vaxtı müəyyən etməlidir. Əmək Məcəlləsinin 98-ci maddəsinə əsasən, əlil işçilər gecə vaxtı görülən işlərə yalnız onların yazılı razılığı ilə və müvafiq icra hakimiyyəti orqanının rəyi nəzərə alınmaqla cəlb edilə bilər. Əmək Məcəlləsinin 119-cu maddəsinə əsasən, əlilliyin qrupundan, səbəbindən və müddətindən asılı olmayaraq işləyən əlillərə və sağlamlıq imkanları məhdud olan 18 yaşına dək işçilərə əmək məzuniyyəti 42 təqvim günündən az olmayaraq verilir. Əmək Məcəlləsinin 130-cu maddəsinə əsasən, əlillik qrupundan və səbəbindən asılı olmayaraq əlillərə sağlamlıq imkanları məhdud olan 18 yaşına dək işçilərə bir təqvim ayına dək ödənişsiz məzuniyyət hüququ verilir. Əmək Məcəlləsinin 131-ci maddəsinə əsasən, əlillik dərəcəsi olan şəxslərin işə götürüldüyü vaxt nəzərə alınmadan işin birinci il üçün məzuniyyətdən istifadə etmək hüququ vardır. Əmək Məcəlləsinin 133-cü maddəsinə əsasən, əlillik dərəcəsi olan işçilərə məzuniyyət özlərinin arzusu ilə onlar üçün əlverişli olan vaxta verilməlidir. Vergi Məcəlləsinin 102.3-cü maddəsinə əsasən, 1 və 2-ci qrup əlillərin, müharibə əlillərindən başqa, sağlamlıq imkanları məhdud 18 yaşına dək şəxslərin hər hansı muzlu işdən vergi tutulmalı olan aylıq gəliri 200 manat məbləğində azaldılır. Əmək Məcəlləsinin 69-cu maddəsinə əsasən, işçi yaşa, əlilliyə görə əmək pensiyasinə çıxdıqda ərizəsində göstərdiyi gün əmək müqaviləsi ləğv edilə bilər. Dövlət Məşğulluq Agentliyi özünə məşğulluq layihəsi əsasında verilən aktivləri satanlara xəbərdarlıq edib. Ved.az xəbər verir ki, agentliyin idarə heyətinin sədri müavini Nihat Muxtarlı
Sosial saat verilişində deyib ki, həmin şəxslər məhkəməyə veriləcək. Bu il bununla bağlı məhkəmə proseslərimiz həyata keçiriləcək. Bəzi regionlarda vətəndaşlarla bağlı negatif hallarla rastlaşırıq. Vətəndaşlar bəzən özünə məşğulluq dəstək layihəsindən sui-istifadə edir və aktivləri satırlar. Bizim bu haqda məlumatımız var. Lakin əvvəlki dövrə nisbətən bu hallarda kütləvi azalma var. Bu il isə bu hallar daha da azalacaq. Çünki bizim filiallarımızdan biri də qiymətləndirmə ilə bağlıdır. Bu filiallarlar həm qiymətləndirmə, həm də nəzarət funksiyasını həyata keçirəcək. Nihat Muxtarlı deyib ki, negatif hallarla bağlı mütləq qanuni prosedurlar həyata keçiriləcək. Bəzən vətəndaşlar fikirləşir ki, bu aktivlərlə təmin edildikdən sonra onları sata və ya kiməsə verə bilərlər. Ancaq bu belə deyil. Biz bu cür halları aşkarlayırıq. Nəzərə alınmalıdır ki, bu dövlət əmlakıdır və bir il ərzində dövlət məşğulluq agentliyinin balansında qalır. Bir il sonra isə vətəndaşın balansına keçir. Hədəfimiz odur ki, bir il vətəndaş aktiv özündə saxlasın və sonra da fəaliyyətini uğurla davam etdirsin deyə o qeyd edib.